قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله. أما بعد، أزفى دائرلي كارداشترم، الله سبحانه وتعالى إذنيلا و الله سبحانه وتعالى وفقياتي سايسندا bugünkü görüşümüzdə, bugünkü məclisimizdə Peyğəmbər sallallahu aleyhi və səlləmin bir hədisi ətrafında danışmaq istəyirik. Və həqiqətən, yəni bəzən olur ki, hədisləri eşidirik, amma hədislərdə olan böyük faydalar, hədislərdə olan həqiqi mənalar bizə çatmaya bilər. Və İmam Tirmizi rahimehullah öz sünnəsində hədis rəvat eləyir və bu hədisi Şeyx Alban rahimehullah da səhihləşdirib. Deməli, hədisdən öncə Şeyx buyurur ki, فَإِنَّ الْإِنْسَانَ الْكَيِّسَ الْعَاقِلُ الْفَطِنُ الْمُوَفَّقُ يَبْحَثُ عَنْ أَسْبَابِ النَّجَاتِ الدِّينِيَّ وَالدُّنْيَوِيَّ. Buyurur ki, həqiqətən ağıllı, zəkalı və Allahın müvəffəq elədiyi insan dini və dünyavi qurtuluş səbəblərini axtaran kimsədir. لِيَسْلُكَهَا وَيُشُقَّ طَرِيقَهَا لِلْوُصُولِ إِلَى غَايَتِهِ وَهَدَفِهِ الْمُرَادِ وَالْمَنْشُودِ. Yəni, o qurtuluş səbəblərini axtarır ki, o yola düşsün, ona çatsın. Hədəfi, qayəsi budur. وَهُوَ طَاعَةُ الرَّحْمَنِ وَالْفَوْزِ بِالْجِنَانِ. Və möminin də ki, qurtuluş səbəbi, qayəsi nədədir? Onun Rahmana, Allaha itaat etməsi və cənnəti qazanması. وَالْبُعْدُ عَنِ النِّيرَانِ. Həmçinin oddan uzaq olması. وَلَقَدْ سُئِلَ نَبِيُّنَا مُحَمَّدٍ صَلَى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ عَنِ النَّجَاةِ. Və Peyğəmbər sallallahu aleyhi və səlləm qurtuluş barəsində soruşuldu. Nicat tapmaq barəsində soruşuldu. فَبَيَّنَ النَّبِيُّ صَلَى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ أَسْبَابَهَا وَسُبُلَهَا وَطُرُقَهَا. Və Peyğəmbər sallallahu aleyhi və səlləm soruşan kimsəyə qurtuluşun səbəblərini və onun yollarını göstərdi. Onu bəyan etdi. وَاَخْتَصَرَهَا ف۪ي ثَلَاثَةَ اُمُورِ. Və Peyğəmbər sallallahu aleyhi və səlləm qurtuluşu üç şeydə, üç kəlimədə müxtəsər etdi, cəm etdi. وَلَعَلَّ هَذَا مِنْ جَوَامِعِ كَلِمِهِ. Və bu da ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin yəni qısa kəlimələrlə geniş mənalar əhatə eləyən hədislərindəndir. وَهِيَ الْكَلِمَاتُ الْقَلَائِلُ الَّتِي تَحْمِلُ كَثِيرًا مِنَ الْمَعَانِي وَالدَّلَائِلِ. Fəfi hədis, deməli, hədis Uqba ibn Amir radiyallahu anhdan gələn hədisdir. Uqba ibn Amir radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmdən soruşur və deyir ki, ya Rasulullah, mən necə? Ey Allahın elçisi, qurtuluş nədədir? Nicat tapmaq hardadır? Nə ilə insan qurtula bilər, nicat tapa bilər? Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, əmsik əleykə lisanək və liyəsiəkə beytuk və əbki alə xatiyyətik. Buyurur ki, dilini qoru və evində qərar tut və günahın üçün ağla. Dilini qoru və evində qərar tut və günahın üçün ağla. ويدل هذا الحديث الصحيح الصريح على الحرص الشديد لدى الصحابة الكرام رضي الله تعالى عنهم على تحقيق أسباب الفلاح والنجاة في الدنيا والآخرة. يعني حديث بزنا أي göstərir. Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabelərinin dünyada və axirətdə qurtuluş səbəblərini həyata keçirmək üçün necə həris olmalarını. Onların yəni buna necə həris olmalarını və istəmələrini göstərir. Fəkənən nəbiyyü sallallahu aleyhi və səlləmə və huvəl-muallimul vəl-murabbi
yedulluhum ve yurşiduhum ve yuvecihuhum ila turuqis salahi vel felahi vel hayri vel nece. Ve Allah elçisi sallallahu aleyhi ve sellem de terbiyeçi idi, müellim idi. Ve onlara islah yolunu, kurtuluş yolunu ve hayır yolunu onlara göstererdi. Onlara beyan ederdi. Ve fi hadha'l hadis yes'al Ukbe ibn Amir radiyallahu ta'ala anhu en-nebiyye sallallahu aleyhi ve selleme an esbabin necati fi dunya vel ahira. Ve bu hadiste de Ukbe ibn Amir, Allah ondan razı olsun, Allah elçisi sallallahu aleyhi ve sellem'den dünyada ve ahirette kurtulmağın sebeplerini soruşur. Yolunu soruşur. Ve turuqu tahsilha ve tahqiqiha. Ve hemçinin yani dünyada ve ahirette kurtulmağın yoluna necə nail olmağı ve bunu necə hayata keçirməyi soruşur. Liyencu'l abdu bi nefsihi. Ve bu ne üçündür? Kulun özü kurtulması üçün. Nefsini oddan kurtarması üçün. Ve Peygamber sallallahu aleyhi ve sellem de ona buyurur ki, ilk önce emsiki aleyke lisanek. Buyurur ki, dilini koru. Ey, ihbis lisaneke ve keffehu. Yani dilini tutup saxla, onu haramlardan koru. Ve ihfazhu an aqvali şer. Dilini şer söz danışmaqdan, şer sözlerden koru. Ve telaffuzu bi elfazi su'i ve nutqu biha. Yani hoşa gelmeyen, pis sözleri telaffuz etmekten ve bu sözleri danışmaqdan dilini koru. فَالْعَبْدُ مُرَاقِبٌ عَلَى كُلِّ أَلْفَاظِهِ. Kul danıştığı her bir söze göre nezaret altındadır. Ve Allah subhanahu wa ta'ala Kur'an-ı Kerim'de buyurur ki مَا يَلْفِظُ مِنْ قَوْلٍ إِلَّا لَدَيْهِ رَقِيبٌ عَتِيدٌ. Yani onun telaffuz ettiği, onun danıştığı ele bir söz yoktur ki onu yazmağa hazır durmuş melek olmasın. وَهَذَا مَا بَيَّنَهُ نَبِيُّنَا مُحَمَّدٍ صَلَى اللّٰهُ عَلَيْهِ وَسَلَّمَ فِي حَدِيثِهِ الصَّحِيحِ لِأُمَّتِهِ لِيَكُونَ مِنْهَاجًا نَبَوِيًّا. Ve bu da ki Peygamber sallallahu aleyhi ve sellemin bu hadiste ümmetine öğretmesidir. Ki hatta onlar için bir peygamber menheci olsun. وَضَابِتًا وَمِعْيَارًا يُوزَنُ بِهِ الْكَلَامُ قَبْلَ صُدُورِهِ مِنَ الْمُتَكَلِّمِ. Hatta danışan kimse danışmamıştan önce sözünü tereziye koysun. Yani bir növ meyardı. فَفِي الْحَدِيثِ عَنْ أَبِي هُرَيْرَةَ رَضِيَ اللّٰهُ تَعَالَى عَنْهُ اَنَّ النَّبِيَّ صَلَى اللّٰهُ عَلَيْهِ وَسَلَّمَ قَالْ. Başka bir hadiste gelip Sahih Buhari'de gelen hadisti Ebu Hureyre radıyallahu anh'dan Allah elçisi sallallahu aleyhi ve sellem buyurur ki اِنَّ الْعَبْدَ لَيَتَكَلَّمُ بِالْكَلِمَةِ مِنْ رُضْوَانِ اللّٰهِ لَا يُلْقِي لَهَا بَالًا يَرْفَعُهُ اللّٰهُ بِهَا دَرَجَةً. Allah elçisi buyurur ki eygeten kul bir söz danışar ve bu söz Allah'ın razılığını kazandıran söz olar. Ve o söze mehel koymaz. Kul o dediği söze mehel koymaz. Ve Allah Teala o sözle onun derecesini kaldırar. O kelimeyle, o danışığla, o sözle Allah Teala o kulun derecesini kaldırar. Ve innel abde le yetekellemu bil kelimeti min sehatillah la yulqi leha balen yehvi biha fi cehennem. Ve hakikaten kul bir söz danışar, bir söz deyer ve Allah'ın gazabına gelen söz olar ve buna mehel koymaz. Ve Allah Teala o sözle onu cehenneme salar. Ve Allah Teala o sözle onu cehenneme salar. Ve Hasan el-Basri rahimehullah buyurur ki: "Ma aqala dinehu men lem yahfaz lisanehu." Dilini korumayan kimse helem dinini başa düşmüyüp. Dilini korumayan kimse helem dinin ne olduğunu başa düşmüyüp. Ve ona göre şeriat bize yani her zaman dilimizi korumağı emredir. Ve yine bu yani bu barədə gələn hədislərdən Muaz ibn Cəbəl radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemə buyurur ki Ya Resulallah əxbirni bi əməlin yudxilunu lil cənnətə və yubaidunu anin nar. Ey Allahın elçisi, mənə elə bir əməli xəbər ver ki o əməl məni cənnətə salsın və cəhənnəmdən uzaqlaşdırsın.
Və Allah elçisi sallallahu aleyhi ve sellem buyurur ki: "Laqad sa'alta an azim ve innehu leyasirun ala men yassarahu Allahu aleyh." Buyurur ki, artıq sən əzəmətli bir şey barəsində soruşdun. Yəni sənin soruşduğun böyük bir işdir. Yəni bir kimsənin cənnətə daxil olub cəhənnəmdən uzaq olması əzəmətli bir işdir. Lakin o Allahın asanlaşdırdığı kimsələr üçün asandır. Və bundan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm Muaz ibn Cəbələ bunun yolunu göstərir. Yəni onu cənnətə salıb cəhənnəmdən uzaqlaşdıracaq yolu göstərir. Və buyurur ki: "Ta'budullah la tushriku bihi şey'en ve tuqimus salata ve tu'tiz zakata ve tasum Ramazan ve tahuccel beyte." Buyurur ki: "Allah'a ibadət et və ona heç bir şeyə şərik qoşma, namaz qıl, zəkat ver və Ramazan orucunu tut və Allahın evini həcc et." Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm əlavə eləyir. Yəni bu insanı cənnətə salan və cəhənnəmdən uzaqlaşdıran əməllər. Və əlavə eləyir. Buyurur ki: "Ələ ədullukə alə əbvabil xeyr." Mən sənə deyir ki, xeyr qapılarını xəbər verim mi? Muaza deyir. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrinə olan hərisliyi. Yəni verilən suala əlavə cavabla cavablandırır. Buyurur ki, mən sənə xeyr qapılarını xəbər verim mi? Və Muaz da buyurur ki, əlbəttə ey Allahın elçisi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, oruc qalxandır və sədəqə qulun günahlarını silir. Necə ki, su odu söndürdüyü kimi. Və kişinin gecənin boşluğunda qıldığı namaz. Və sonra bu ayələri oxuyur ki, Səcdə surəsində keçən ayələr: "Tətəcəfə cunubuhum anil mədacii." Yəni Allah təala gecə namazına qalxan kimsələri tərifləyərək buyurur ki, onların yanları qorxu içərisində yataqlarından qalxar. Summa qal, və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm yenə muaza davam eləyir. Buyurur ki: "Ələ uxbiruk bi rəsil əmri və əmudihi və zirvəti sənamihi." Sənə deyir ki, işin başı, özəyi nədir? Və onun dirəyini və onun ən üstün zirvəsini xəbər verim mi? Və Muaz deyir ki, əlbəttə ey Allahın elçisi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Rəsul əmri əl-İslam və əmuduhu əs-saləh və zirvəti sənamihi əl-cihəd. Buyurur ki, işin başı, özəyi Allah qatında qəbul olan İslamdır. İslam dinidir. Yəni insanlardan tələb olunan İslam dinidir. Və onun dirəyi namazdır. Və onun ən üstün zirvəsi də Allah yolunda olan cihaddır. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm yenə Muaza buyurur ki, Ələ uxbiruke bi miləki zəlike kulli. Mən sənədir ki, bunların hamısını özündə cəm edən və ya bunların hamısını sənə həyata keçirməyə asanlaşdıran şeyi xəbər verim mi? Və Muaz deyir ki, əlbəttə ey Allahın elçisi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm mübarək dilindən tutur və deyir ki, kuffə aleykə hədə. Deyir ki, bunu qoru. Bunu qoru. Və Muaz ibn-i Cəbəl radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki, Yə nəbiyyə Allah və innə ləmuəxəzunə bimə nətəkəlləmu bihi. Bəyəm deyir ki, biz danışdığımız şeylərə görə də hesaba çəkiləcəyik. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Səkilətkə ummukə ya Muaz. Anan səni itirsin, deyir, ey Muaz. Yəni bu, yəni ərəblərdə bəddua deyil, sadəcə yəni təəccüb kimi, yəni verilən suala təəccüb kimi istifadə olunur. Və həl yəkubbu nəsu finnərə alə vücuhihim əv alə mənaxirihim illə həsaidə əlsinətihim. Allah ilsə sallallahu aleyhi və sələm buyurur ki, insanları üzü üstə və ya burunları üzərində cəhənnəmə salan onların dilləri ilə qazandıqları deyilmi? Və baxın, hədisin əvvəlindən, yəni hədis barəsində düşünək. Muaz ibn-i Cəbəl Peyğəmbər sallallahu aleyhi və səlləmdən əməl barəsində soruşur. O əməl ki, onu cənnətə salsın və cəhənnəmdən uzaqlaşdırsın. Və Peyğəmbər sallallahu aleyhi və səlləm ona nə deyir?
sən əzəmətli bir iş barəsində soruşdun və bu Allahın asanlaşdırdığı kimsələr üçün asandır. Və ona sonra bunun yolunu göstərir. Nə deyir? Allaha ibadət et, ona heç bir şeyə şərik qoşma, namaz qıl, oruç tut, zəkat ver və Allahın evini həcc et. Baxın, yəni bu qədər əməllər. Və bundan sonra fərzlər, İslamın ərkanları və bundan sonra ardınca xeyir qapılarını xəbər verir. Oruc, sədəqə, gecə namazı və bundan sonra işin başı İslam olması və onun dirəyinin namaz olması və onun ən üstün zirvəsinin cihad olması barəsində xəbər verir. Və deyir ki, bunların hamısını sənə asanlaşdıracaq bir şey. Yəni, bu sənə bunların hamısını cəm etməyə, həyata keçirməyə sənə yardım eləyəcək. Və buyurur ki, dilini qoru. Və buna görə də şəriət həqiqətən, yəni, bu məsələdə ciddi bir yer ayırmışdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm Uqbə ibn Amir radiyallahu anhunun sualına, yəni qurtuluş nədədir dediyi zaman cavab verir ki, dilini qoru. Və sonra buyurur ki, Və liyəsi'əkə beytuk, evində qərar tut, ilzəm beytək, evində ol, və iştəğil bi taəti Rabbikə cəllə və alə fi beytik, evindəykən Rəbbinə itaətlə məşğul ol, və xassətən ində vuku'il bələyə vəl fitən, xüsusən də ki, fitnələrin və bəlaların çoxaldığı bir vaxtda. Yəni, sosial şəbəkə ilə yox, ibadətlə məşğul ol, deyir. Vəhris alə ibadətil xələvət və həmçinin evində qərar tut mənası nəyə gəlir? Yəni, xəlvətdə ibadət et. Xəlvətdə ibadət et. Xəlvətdə Allaha ibadət et. Və bu özü də həqiqətən, yəni mühüm məsələlərdəndir ki, müminin Rəbbi ilə arasında xəlvətdə ibadətlər olmalıdır. Bildik cəmaat namazındasan, bildik Ramazan orucu tutursan, amma insanın Rəbbi ilə özü arasında gizli əməli olmalıdır. Və bu gizli əməllər ola bilər Quran-ı Kərimdir, ola bilər zikirdir, ola bilər tövbədir, ola bilər duadır, hər hansısa bir əməl ola bilər. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə buyurur ki, Səbətun yızilluhumullahu yəvmə la zillə illə zillu. Yeddi sinif insan var ki, Allah Tala qiyamət günü heç bir yerdə kölgə olmadığı zaman Allah Tala onları öz ərşinin kölgəsində kölgələndirəcək. Və onlardan kimi deyir? Raculun təsaddaqa bi sadaqatin fəəxfəhə. Yəni, kişi sədəqə verər və sədəqəsini gizlin edər. Onun sağ əli ilə verdiyi sədəqəni sol əli bilməz. Yəni, bu kinayədir. Yəni, o qədər insan gizlin sədəqə verir ki, hətta sol əli belə bunu bilmir. Aşkarda yox, gizlində. Və ikinci həmçinin o 7 sinif insanlardan başqa birisi də Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Raculun zəkərallaha xaliyən fəfadat aynə. Kişi deyir ki, buyurur ki, kişi Allahı təklikdə zikr edər və gözündən yaş axar. Allahı təklikdə zikr edər və gözündən yaş axar. Xəlvətdə ibadət olmalıdır. Yəni, möminin Rəbbi ilə arasında gizlin ibadət olmalıdır. Vallahi, bəlkə də qiyamət günü nə qədər insanlar olacaq ki, xəlvətdə olan ibadətə görə Allah Tala onları bağışlayacaq. Nəyə görə? Çünki xəlvətdə olan ibadət ixlasa daha yaxındır. Xəlvətdə olan ibadət, gizlində olan ibadət ixlasa daha yaxındır. Və sələfilərdən Ubeydullah Əl-Xureybi Rahimullah buyurur ki, sələfilər kişinin Rəbbi ilə özü arasında gizli əməl olmasını sevərdilər. Bunu xoşlayardılar. Hətta deyir ki, bu əməli onun zövcəsi belə bilməzdi. Hətta bu əməli onun zövcəsi belə bilməzdi. Və Həsən Əl-Basri Rahimullah, yəni böyük tabeinlərdən idi. Həsən Əl-Basri Rahimullah
Hətta bir rivayətlərdə gəlib ki, yəni 500-dən çox sahabə görüb. Ayşə radiyallahu anhənin xüsusən onun barəsində tərifi var. Həsən-ül-Basr rahimallah buyurur ki, insanlar var ki, Quranı əzbərləyiblər, lakin heç bir kimsənin bundan xəbəri yoxdur. İnsanlar var ki, deyir, dindən, yəni dində bir fəqih dərəcəsinə çatıblar, lakin deyir, heç bir kimsənin bundan xəbəri yoxdur. Və kişilər var, deyir, gecə evində namaza qalxır və evində qonağı var. Qonaqlarının, deyir, bundan xəbəri yoxdur. Uzun uzadı, deyir, namaz qılır, lakin qonaqlarının bundan xəbəri yoxdur. Və mən, deyir, elə insanlarla qarşılaşdım. Həsən-ül Basr kimlə qarşılaşmışdı? Sahabələrin. Mən, deyir, elə insanlarla qarşılaşdım. Əgər yer üzərində bir əməli gizlin etmək mümkün idisə, onlar heç vaxt onu aşkar etməzdilər. Əgər deyir ki, bir əməl, bu əməli gizlin etmək mümkündürsə, onu heç vaxt aşkar eləməzdilər. Və ona görə qardaşlar, hər bir kimsənin Rəbbi ilə özü arasında gizlin əməli olmalıdır. Və biraz öncə dediyim kimi, bəlkə də insanlar olacaq ki, Allah Tala onların o gizlin əməlinə görə Allah Tala qiyamət günü onları bağışlayacaq. Çünki gizlin əməl ixlasa daha yaxındır. Və sələfilər gizlətərdilər. Əməllərini açmazdılar. Bax, şeytan şeytanın qapılarından birisidir. Şeytan nəyə çalışır? Çalışır ki, əməl eləməyəsən. Əmələ getməyəsən. Əməli işləməyəsən. İlk öncə buna çalışır. Əgər bunu bacarmasa, əməl etsən, əməli işləsən, salih əməldir, bunu etdin, ardınca neynir? Çalışır ki, ixlasla olmasın. Bu əməl ixlasla olmasın. Riyakarlıqla olsun, eşitdirməklə olsun. Buna çalışır. Əgər buna da bacarmasa, ixlasla əməli eləsən, ixlasla əməli yerinə yetirsən, əməli yerinə yetirdin, tamamladın, ardınca neynir? İstəyir ki, əməli açasan, danışasan. Vallahi hətta üzərindən illər keçən əməllər var ki, onun üzərində çalışır ki, onu danışasan. Vallahi deyirəm. İllər keçən, 5 il, 10 il keçən əməllər var. Gizlində eləmirsən. Sənə vəsvəsə eləyir ki, danış. Ha, yaxşı oğlansan, denən də bunu eləmişdin sən filan vaxtı. Başa düşdün, belə gəlir vəsvəsə eləyir. Və sən də danışırsan, xəbərin yoxdur və bununla da neynir? Əməlini batil eləyir. İnsana fəxirlənmək gəlir, qürur gəlir. Və bu da ki, şeytanın qapılarından birisidir. Ona görə insan gizlində əməl edibsə, bunu açmalı deyil. Və İbnül Cəvzi Rahimullah Təlbis-i İblis kitabında rəvat eləyir, sələfilərdən birisi deyir, 20 il nafilə oruç tutur və heç kim onun oruc olduğunu bilmir. 20 il nafilə oruç tutur və heç kim onun oruc olduğunu bilmir. Və neynəyərdi? Səhər işə getdiyi zaman ailəsi ona yemək qoyardı. Günorta yeməyini işdə yesin. Və o getdiyi zaman yeməyini miskinlərə verərdi orada olan. Kasıblara, ehtiyac sahiblərinə verərdi. Və axşam evə qayıdanda iftarını eləyərdi. Və beləcə nə işdə olanlar, nə də ki evdə olanlar onun orucu olduğunu bilməzdi. Amma bugünkü gün görsən ki, kimsə orucu olanda, yəni az qalıb da bütün məscid bilsin ki, orucdur. İnsan gizlətməlidir əməlini. Əsil olan odur ki, insan əməli gizlətməlidir. Əgər aşkara çıxan əməlsə, aşkarda olunur. Əgər aşkar edilməsində məsləhət varsa, bu başqa məsələ. Kimsə xəsisdir, sədəqə vermir, sən onun yanında sədəqə verirsən ki, o da şücaətlənsin, o da səxavətli olsun. Bu başqa məsələ. Amma əsil olan nədir? Əməl gizlin olmalıdır. Və əməl nə qədər gizlin olarsa, o qədər də yaxşıdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin tövsiyəsi də ki, yəni evində qərar tut, yəni bir növ həmçinin hədisdə, tövsiyədə nə məna var? Xəlvətdə olunan ibadətlərə. Xəlvətdə olunan ibadətlərə. Varda bimə qaddara Allahu Teala ləkə min mə'və və səkənin təskunu fihi və iləhi və yu'vik. Və həmçinin
Allah Talanın sənə təqdir etdiyi yaşayışdan, evindən, məskunlaşdığın evindən razı qal. وَنْظُرْ اِلَى مَنْ هُوَ اَعْلَى مِنْكَ فِي اَمْرِ الدِّينِ Dini işlərdə səndən yuxarı olanlara bax. وَاِلَى مَنْ هُوَ اَدْنَى مِنْكَ فِي اَمْرِ الدُّنْيَا Lakin dünyavi işlərdə isə səndən aşağı olanlara bax. لِأَلَّا تَزْدَرِ وَتَحْتَقِرُ نِعْمَةَ اللّٰهِ جَلَّ وَعَلَى عَلَيْكَ Yoxsa sən Allahın sənə olan nimətlərini aşağı görərsən. هَذَا أَسْلَمُ لِقَلْبِ الْعَبْدِ وَإِيمَانِهِ Yəni, qulun belə etməsi onun qəlbinin salamat olması üçün daha gözəl olandır. Və hədisdə də Peyğəmbər s.ə.v. buyurur ki, İmam Müslimin rəvat etdiyi hədisdir, اُنْظُرُوا اِلَى مَنْ أَسْفَلَ مِنْكُمْ وَلَا تَنْظُرُوا اِلَى مَنْ هُوَ فَوْقَكُمْ فَهُوَ أَجْدَرُ أَلَّا تَزْدَرُ نِعْمَةَ اللّٰهِ تَعَالَى عَلَيْكُمْ Buyurur ki, yəni, dünyavi işlərdə sizdən aşağı olanlara baxın. Evi olan, evi olmayana baxsın. Və yaxud da ki, evi olan kimsə kirayədə qalana baxsın. Maşını olan, miniyi olan, miniyi olmayan kimsəyə baxsın. Və yaxud da ki, aşağı olan kimsəyə baxsın. Və beləliklə, Allahın nemətlərinə şükür edəcək. Yoxsa insan, İmam Qurt İbrahim Allah, İbn-i Cərir Ət-Tabar Rahim Allah buyurur, əgər insan özündən yuxarı olan kimsələrə baxarsa, dünyavi işlərdə neynəyəcək? İstəyəcək ki, onun kimi olsun. Heç olmasa ona çatsın. Artıq nədir? Dünya üzərində yarışmaq gəlir. Və başqa bir hədisdə də, Əbu Hüreyra radiyallahu anhdan gələn hədisdə, yenə Səhih Müslimdə keçir, Allah elçisi sallallahu aleyhi ve sellem buyurur ki: "İza nazara ahadukum ila man fuddila alayhi fil mali vel halqi falyanzur ila man huwa asfala minhu." Əgər sizdən birisi dünya malda və yaradılışda üstün olan kimsəyə baxmaq istəyirsə, qoy aşağı olan kimsəyə baxsın. Ki hətta özündə olan nemətə şükr etsin. "Vel qanaatu min ajalli sifati allati yattasifu biha almu'minun." Yəni bu, yəni insanı qənaətkeş olmağa gətirir. Və insanın qənaətkeş olması da, qənaətçi olması da, yəni möminin ən uca sifətlərindəndir. "Və hiyə əlamətun əl-rida bi qada'illahi ta'ala və qadarihi." Və bu da ki, möminin Allahın qəza və qədərinə razı olmasının əlamətidir. "Mə yəshəlu və yəhunu əl-insani Munğassan və su'ubətil həyat." Yəni, həmçinin də ki, bu insana həyatın çətinliklərini, məşəqqətlərini asanlaşdırır. Deməli, Peyğəmbər sallallahu aleyhi və səlləm Uqba ibn Amir radiyallahu anhuya qurtuluşun yolunu göstərir. Və buyurur ki, dilini qoru və evində qərar tut və həmçinin günahın üçün ağla. "Ey, indəm əyyuhəl əbd ələ irtikəbil xataya və zunur." Ey qul, günahların və xataların üçün peşman ol. "Və li tədmə aynəkə əmamə qufranı zunub." Qaffarı zunub. Yəni, sənin gözlərin günahları bağışlayan Rahmanın qarşısında axsın. "Ər-Rahmanu rahimu bi ibadihi əl-latifu əl-vədudu bi xalqihi." Yəni, Allah subhanət Allah qullarına qarşı rəhimlidir və mərhəmətlidir və onlara qarşı lütfkardır və onları sevəndir. "Fəkulli bəni Ədəm xatta." Və Adəm övladının hər biri xətakardır. Günah labüddür. İnsan günaha düşəcək. Və buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləm yenə Muaz ibn Cəbəl radiyallahu anhuya nəsiyyət etdiyi zaman buyurur ki, "İttəqilləhə Həythu mə kunt, harada olursansa ol, Allahdan qorx." Baxın, ilk öncə, yəni günaha düşməməyi tövsiyə elədi. İlk öncə, ilk addım nədir? Günaha getməmək. Günaha tərəf meyil etməmək. Günaha düşməmək. Və əgər düşdünsə, günahın üçün bağışlanma dilə. وَمُعْرِدٌ لِلذُنُوبِ وَالزَّلَّاتِ فَإِذَا أَذْنَبَ اِسْتَغْفَرَ وَإِذَا أَخْطَأَ رَجَعَ وَتَابَ وَأَنَابَ لِرَبِّهِ رَبَّ الْعَلْ رَبَّ الْأَرْبَابِ Və qul, yəni
günahlara və xətalara düşdüyü zaman Allahdan bağışlanma diləyər və xətalarından qayıdar, tövbə edər və Allah Tala da onu bağışlayar. Və Allah Subhanahu Tala buyurur ki: "Və rəhməti vəsiət kulli şey." Mənim rəhmətim hər bir şeyi əhatə eləyib. Və insan günaha düşdüyü zaman günahından bağışlanma diləməlidir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm səhih hədisdə buyurur ki: "Qul günah edər və bilər ki, onu bağışlayan Rəbbi var və bağışlanma diləyər. Və Allah da onu bağışlayar. Və ikinci dəfə yenə edər. Və bilər ki, onun bağışlayan Rəbbi var və bağışlanma diləyər və Allah onu bağışlayar. Və üçüncü dəfə yenə edər." Yəni, baxın, israr var. Ona görə israr başqadır. Yəni, insanın günaha düşüb tövbə eləməsi başqadır. İsrar odur ki, insan günaha düşür davamlı surətdə və vecinə almır, məhəl qoymur, tövbə eləmir, bağışlanma diləmir. İsrar budur. Amma baxın, deyir, üçüncü dəfə yenə günah eləyər və bilər ki, onun bağışlayan Rəbbi var və bağışlanma diləyər və Allah onu bağışlayar. Və dördüncü dəfə deyir, yenə günah eləyər və bilər ki, onun bağışlayan Rəbbi var və bağışlanma diləyər və Allah Tala deyər ki, get səni bağışladım. Get, səni bağışladım. Yəni, bu da bizə nəyi göstərir? İnsan günaha düşdüyü zaman Allahdan bağışlanma diləməlidir və günahı üçün, xətası üçün ağlamalıdır və bunun üçün peşman olmalıdır və günahlarından tövbə etməlidir. وَمِنْ كَرِيمِ رَحْمَتِهِ وَلُطْفِهِ أَنَّهُ يَفْرَحُ بِتَوْبَةِ الْعَبْدِ التَّائِبِ. Yəni, baxın, subhanallah, yəni, yerlərin və göylərin Rəbbi olan Allah tövbə edən qulun tövbəsinə sevinir. Subhanallah. Yəni, kimik ki biz? Nəyik ki? Nədən xəlq olunmuşuq? Nə etmişik? Allah üçün nə ortaya qoymuşuq? Allahın dini üçün nə eləmişik ki? Heç nə. Yəni, bizim hidayət olmamıza hansı yaxşı əməlimiz oldu ki? Heç nə. Allah qatında bizim nə dərəcəmiz var ki? Heç nə. Amma baxın, tövbə edən qulun tövbəsinə aləmlərin Rəbbi olan Allah sevinir. Bununla fərəhlənir ki, qulu tövbə edir. وَهَذَا مِنْ عَظِيمِ جُودِهِ وَإِحْسَانِهِ بِخَلْقِهِ جَلَّ وَعَلَى. Və bu da ki, Allah Talanın qullarına olan cömətliyinin və ehsanının əzəmətliyidir. Yəni, görün, nə qədər qullarına qarşı cömətdir. Lidə fə innəl vacibəl mütəhəttimə ələl əbdi ən yəmələ ələ islahi nəfsihi və təzkiyyətihə və tədhibihə. Və buna görə də, yəni, mömin qula vacib olan nədir? Nəfsinin islah olması üçün, nəfsinin təmizlənməsi üçün əmər etməsi. وَاَنْ يَحْرِسَ كُلَّ الْحِرْسِ عَلَى مَعْرِفَةِ أَسْبَابِ النَّجَاتِ وَالْفَلَاحِ فِي الدُّنْيَا وَالْآخِرَةِ. Və həmçinin həris olmalıdır. Yəni, bütün gücü ilə həris olmalıdır. Dünyada və ahirətdə onu qurtuluşa aparan səbəbləri öyrənməyə və həmçinin bu səbəblərdən yapışmağa və bunlara əməl etməyə və bu yola düşməyə. فَهِيَ الَّتِي تُوصِلُهُ إِلَى الْفَوْزِ بِالْجَنَّاتِ وَرِفْعَةُ الدَّرَجَاتِ عِنْدَ رَبِّ الْبَرِيَّاتِ سُبْحَانَهُ وَتَعَالَى. Və bu da ki, yəni qurtuluş yolu onu cənnətlə müjdələyən, cənnəti qazanmağa aparan və həmçinin aləmlərin Rəbbi olan Allah qatında uca dərəcələrə nail olmağa gətirib çatdırandır. Və yenə hədisi başdan bir daha xatırlayaq. Uqbə ibn Amir radiyallahu anhu Allah elçisi sallallahu aleyhi və səlləmdən soruşur. Nə deyir qardaş soruşub? Soruşub nə deyir? Deyir ki, mən necə? Qurtuluş nədədir? Qurtuluş nədədir? Və Peyğəmbər sallallahu aleyhi və səlləm ona qurtuluşun yolunu göstərir. Və ilk öncə nə deyir qardaş? Axı, dilini qoru. Dilini qoru. Dilinə sahib ol. Dilini haramlardan qoru.
Və həmçinin evində qərar tut. Evində qərar tut, evində Rəbbinə itaatlə məşğul ol, evində xəlvətdə ibadət et, evində övladların tərbiyəsi ilə məşğul ol. Mühüm məsələlərdir. Hamısı, yəni bunların hamısını belə bir-birinə calasaq, bunlar uzun bir dərs eləyir. Uzun bir mövzular eləyir. İnsan görsən ki, səhərdən axşama qədər telefonun qarşısındadır, amma övladların tərbiyəsi ilə məşğul olmur. Amma övladların namazı öyrənməsi, ibadəti öyrənməsi ilə məşğul olmur. Sonra da deyir ki, uşaq namaz qılmır. Mühümdür. Yəni, əgər ata saatlarını döyüşçülərə baxmaqla, sosial şəbəkələrə baxmaqla keçirirsə, övlad nə olacaq? Övlad da atanın elədiyini eləyir. Övlad da atanın getdiyi yolu gedir. Ona görə mühümdür. Və övladların tərbiyə olunması da həmçinin, yəni bu hədisə daxildir. Evində qərar tut və günahın üçün, xətan üçün ağla. Peşman ol. Hətta tövbə etdiyin günahların olsa belə. Hətta tövbə etdiyin günahların olsa belə. Ona görə insan günahları unutmalı deyil. Salih əməlləri unut. Ehtiyac yoxdur. Yəni, bunu yazırlar. Bunu etibarlı kimsələr yazır. Bunu yadda saxlamağa ehtiyac yoxdur. Unut bunları, yaddan çıxar. Amma günahları unutma. Hətta tövbə etdiyin günahlar olsa belə. Bəli, hətta tövbə etdiyin günahlar olsa belə. Kim deyə bilər ki, Allah Tala mənim tövbəmi qəbul edib? Heç kim. Sadəcə biz Rəbbimiz barəsində gözəl zəndəyik ki, Allah Tala bizim tövbələrimizi qəbul edər. Deməli, tövbə etdiyin günaha belə yenə tövbə eləməlisən. Yenə ağlamalısan, yenə peşman olmalısın. Allah Subhanahu Taala bizlərə dilimizi qorumağa və ailəmizi islah etməyə, evimizdə qərar tutmağa və həmçinin günahlarımız üçün tövbə etməyə bizə müvəffəq eləsin. Allah Subhanahu Taala bizim gizlində və aşkarda olan bütün günahlarımızı bağışlasın. Allah Subhanahu Taala bizi, valideynlərimizi, zövcələrimizi, övladlarımızı sorğu-sualsız, əzabsız cənnətə daxil olan qullarından eləsin. Allah Subhanahu Taala bizlərə tövhid üzərə yaşamağa və tövhid üzərə bu dünyadan köçməyə müvəffəq eləsin. Allah Taala iman və sünnə üzərində bizim canımızı alsın. Subhanaka Allahumma və bihamdik, əşhedü an la ilaha illa ent, əstəğfiruka və ətubu ileyk.